normal iqtisadiyyatda. Adam Smith iqtisadiyyatında deyirdi ki, fürsət hər kəsi bərabər olsun. Kim daha fərasətlidirsə, qazansın. Məhkəmələr hamısı normal işləyir, təsəvvür eləyək. Təsəvvür eləyək ki, biz idealdan danışıq, hələ Azərbaycanda keçməmişik. Ona görə hələlik Azərbaycanı unudun. Ümumiyyətlə, auditoriyada Azərbaycanı unudun, bir alim kimi düşünməyə, obyektiv düşünməyə baxaq. Deməli, Adam Smith dedi ki, məhkəmə bərabərliyi, ədaləti və müstəqilliyi təmin olunur. Hər kəs gedib bankdan kredit götürə bilər. Yəni, bank da çox aşağı faizli, uzun müddətli kredit verir. 3%, 4% gedir və onu götürür. Uzun müddətli bir 1 illik, 3 illik krediti götürür, investisiya edir biznesə. Biznes investisiya edir, başlayır qazanmağa, bir neçə ildən sonra da başlayır kreditini qaytarmağa, başlayır varlanmağa, çıxır müsbətə və gedir ikinci bir dənə filialı açır, gedir üçüncü filialı açır və belə iqtisadiyyat canlanır, inkişaf edir. Kim bunu bacardısa, kimin beynində biznes beynidirsə, mindset, biznes mindsetdirsə, bundan yararlanıb daha fərasətli olur, gedir varlanır. Kim belə deyilsə, ya gedir mənim kimi müəllim işləyir, ingilisini bilirsə, gedir xaricilərlə işləyir arada. Əgər belə də aylıq maaşla, aylıq maaşlarla dolanır. Amma kimsə biznesdirsə, biznesə fürsət bərabərliyi var, fərasətli gedir də bağışır. Həyəcanlandım. Tamam, burada bir dənə problem var. Vərəsəli. Yaxşı. Təsəvvür edin ki, mən qazandım, bütün ömrümü xərclədim. Amerika, bu Amerikanın yaranmasıdır da. Mən qazandım və bütün qazancım mənim övladıma keçir. Mənim övladım artıq başqalarından 10-0 qabaqda doğulur. Adətən yaxşı komanda da qoyanda, yaxşı yuristlər qoyanda, yəni advokatlar qoyanda, vəkillər qoyanda biznes artıq reisə düşür. Əsas reisə salmalı, reisə salından sonra avtomat kimi işləyir. Heç özü idarə heyətində oturmasın, adı prezident geçsin, idarə heyətinin sədri idarə eləyir. Onsa bir dənə yaxşı CEO bəs eləyir. Oğlu da bütün gün yaxda da orada, burada bir dənə götürür, reinvestisiya edilir başqa yerə və çevrilir olur monopolist. Atası baxımları yaxşı bacarmaq edir, yaxşı. Hə, o vaxtda fürsət bərabəri, təsəvvürün ki, 90-cı illərin Azərbaycanıdır, kim nəyi bacardısa elədi, 2000-lər, 2000-lərdən sonra da və s. Amma şey hesabı, hə, artıq bazar formalaşıb, artıq iqtisadiyyat formalaşıb. Azərbaycanda iqtisadiyyat indi-indi formalaşıb. Hələ, tam formalaşmayıb. Amma 90-cı illərdə bu vəhşi kapitalizm dövrüdür. İndi onunki oligopolist kapitalizm dövrüdür. Amma 90-cı illər vəhşi kapitalizm. Hələlik heç kim bəli. Bəli, oligarkiyan kapitalizm. Bu Amerikada mən dediyim model, vərəsəli varlanmaq, reinvestisiya böyük holdinglər yaratdı. Məsələn, Rothschildlər, Rockefellerlər New Yorkda. Və bunlar bu dövrdə yaranmağa başladılar. Rockefeller, Rothschild Londondan durub gəlib Bakıya investisiya yatırırdı. Neft bu mu vaxtı? 20-ci əsrin əvvəllərində. İndi onu BP eləyir. Çünki Azərbaycanda artıq bu neft milliləşib. Tam milliləşməyib, amma müəyyən bir hissəsi milliləşib. O vaxtı bazar iqtisadiyyatı idi. 1871-ci ildə Azərbaycan Bakı nefti üzərində iltizam aradan qaldırıldı. Yəni monopoliya, dövlət monopoliyası aradan qaldırıldı. Bazar açıq elan oldu. Hamı gəlirdi, bir dənə quyu qazırdı. Məsələn, Orxan Nəbiyev adına neft çıxartma vışqası heç bir zavodu da yox, şeydə yox. Bir dənə özümə vışqa qoyurdum. Azərbaycanda necə olacaq bu? Buruq, bir dənə buruq qoyurdum, yenilənirdi, pulum gəlirdi. Artıq nə sokar var idi, heç şirkət yox idi. Xəzinədən təxrib gedib torpaq sahəsi alıb, torpaq onundu, qazı çıxdı, neft onundu və s. İndi neft gəlir, çıxdısa, artıq dövlət bura müdaxilə edir, hal-hazır. O vaxt elə deyilirdi. Məsələn, bu, o klasik kapitalizmin çox gözəl misalıdır, Bakı misalı. Amerikada da eynən idi. Dövlətin heç bir monopoliyası yox idi. Monopolistlər ancaq
şəxslər idi, ailələr idi, nəsillər idi, şirkətlər idi. Məsələn, Ford, neçə nəsil bir-birinin dalınca. Ford 20-ci əsrin əvvələrində konveyer üsulunu kəşf edir. İlk bunun ictimai problemi var. İlk avtomobili kəşf edir Mercedes. İlk konveyer üsulu ilə maşın buraxmanı verir Ford. Ford götürür 100 nəfərin, 100 nəfər yox, 250 nəfərin görəcəyi işi konveyer üsulunun kəşfi ilə 10 nəfərə endir. Və kütləvi istehsalat başlayır. Bu da ailədən ailəyə ötürülür, ailədən ailəyə ötürülür. Bu gətirir 1929-cu ildə New York Fond Birjasının çökməsinə, qara cümə. Eşitmişsiniz də qara cümə. Çorna pətinsə, rus dilində, Black Friday. İndi bunun tarixçəsi vardı. Niyə görə buna qara cümə deyirlər? Necə olur? Böyük şirkətlər inkişaf edir, azad bazar iqtisadiyyatı olur, insanlar başlayır sərmayə yatırmağa istiqrazlara. Bütün vətəndaşlar istiqraz alır, cəmat maaşını alır, aparır istiqrazlara qoyur. Birja, bizə istiqraz bazarı o qədər inkişaf eləmir, Amerikada kimi inkişaf eləmir. Hamı istiqraz alır, başlayır bazar şişməyə. Ortada şirkət yoxdur, kimsə öz adına bir dənə şirkət uydurur, deyir ki, mənim Rothschildlərə çıxışım var. Cəmat başlar onun istiqrazlarını almağa, həmin o şirkət şişir, ortada heç bir iş görmür, satış yox, bankrot olur və sələm istiqrazlara ölür. Nə qədər insan müflis olur burada? New York birjası çökür. Və 1929-cu ilin böyük depresiyası başlayır. Onda da prezident Franklin Roosevelt idi. Amerika'da. Ve Franklin Roosevelt Demokratlar Partiyasının təmsilçisiydi. 3 dəfə dalbadal prezident olub. Franklin Roosevelt'dan sonra 3 dəfədən artıq seçilmə hüququ tətbiq olmağa başlayıb Amerika'da. O da müharibə dövrünə düşdüyü üçün. Böyük depresiya və eyni zamanda 2-ci dünya müharibəsi başladı 41-ci ildə. Onlardı, amma sonra qadağanı qoydular. Ənənə var idi, olmazdı. Ənənəni pozanlardan biri idi. İki nəfər idi səfirəmizin. Biri də 19-cu əsrdə idi, adayalımda deyil. Və Franklin Roosevelt Keynes nəzəriyyəsini başlayır işə salmağa. Keynes nəzəriyyəsi dövlətin görünməz əli idi. Tamam, iqtisadiyyat çöküb, insanların iş yeri yox, istiqrazlar puç olub, pul yoxdur heç kimdə, istehsalat da yoxdur, ölkə dayanıb, nənəmək lazımdır? Dövlət inkursu eləməlidir. Və Keynes nə təklif edir 1936-cı ildə? Təklif edir ki, dövlət varlılardan vergiləri artırsın və bunun hesabına büdcə simullaşdırılmasının hesabına başlasın dövlət layihələri icra etməyə. Artıq dövlət iqtisadiyyata girir. Nə mənim? Yol çəkilməsi, dəmir yollarının çəkilməsi, nə bilim, parkların düzəldilməsi, cəmat getsin, işləsin, heç olmasa fəhlə kimi. 10 min nəfərə biz hər hansısa bir büdcə ayırə bilsək, artıq çörəklər var. Çörəklər varsa şükür, buna da şükür. Və dövlət başlayır bunu işə salmağa. Obyektlər tikməyə başlayır, lazımsız obyektlər, lazımsız yollar, lazımsız keçidlər, lazımsız binalar ki, insanlar işləsin, heç olmasa çörəyə pullar olsun. Onda nəyə hesabına dövlət edir, Amerika edir bunu? Varlılardan vergiləri alır onun hesabına. Və belə bir əyri yaranır, funksiya yaranır. Amerika iqtisadiyyatının inkişaf etmə templəridir. Ümumilikdə, trenddə inkişaf var, düzdür. Trenddə inkişaf var. Gəlir krizis, krizis aradan qalxır. Krizis aradan qalxandan sonra iqtisadiyyat canlanır, bazar başlıq şişməyə, dollarlar çap olunur və bu da gətirir iqtisadiyyatın yenidən növbəti krizisə və krizisdən yenidən başlayır çıxmağa. Nəticədə onsuz da iqtisadiyyat inkişaf edir, sadəcə bazar oynayır.